Uşaqlar, görürəm böyük maraqla baxırsınız. Bu bayrağın çox qürurlu və mühtəşəm tarixçəsi var. Mən onu indi sizə söyləyəcəm. Siz isə heç zaman yadınızdan çıxartmayın. Yaxşı? Bu bayraq bizim məktəbimizin tarix müəllimi Rəşad müəllimin idi. Yox bala, kaş kino olaydı, amma bu kino deyil. Bu bizim faciəmizdir. Faciə nədir ki? Faciə odur ki, bu insanlar bizim doğmalarımızdır, qardaş bacılarımızdır. Ermənilər onların evlərinə girib, onları öz doğma torpaqlarından, evlərindən qovublar. İndi onlar evsiz, eşiksiz qaldı. Ermənilər kimdir ki? Onlar gücümüz çatmır. Bizim əskərlərimiz güclüdür. Onlarla vuruşacaq, onlara qalib gələcək. Onları bizim torpaqlarımızdan qovacaqlar. Ama mən də biraz böyüyüm. Mən də əskər olacaq. Mənə evimdə qovacaq. Axı bu forma sənin nəyinə lazımdır? Ver kimə lazımdırsa qoy istifadə eləsin də. Təzədən əskərliyə getməyəcəksən ki. Yox, saxla. Qoy qalsın, lazım olacaq. Hələlik. Hələlik, sağ olun. Salam uşaqlar. Salam. Əyləşin. Uşaqlar, bugünkü dərsimizin mövzusu nədir? Bayraq günüdür. Uşaqlar, bax bu üçrəyli bayrağımız dövlət rəmzi olaraq Azərbaycan Xalq Cümhuriyyətinin Nazirlər Şurasının 1918-ci il 9 noyabr tarixli iclasında qəbul olunub. Bayrağımızdakı göy rəng türkçülüyü, qırmızı rəng müasirliyi, yaşıl rəngdə İslam ideologiyasını ifadə edir. Aysa qızım, təkrar edə bilərsən, göy rəng nə ifadə edir? Bugün Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuz istiqamətində təxribat törədib. Müdafiə Nazirliyinin məlumatında bildirilir ki, günorta saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədilə artilleriya atəşlərindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Regional və beynəlxalq müstəvidə uğursuzluq qulağından çıxa bilməyən erməni diplomatiyası hərbi sferədə də açıq təxribata və təcavüzkar addımlara start verib. Cəbhənin Qazax və Tovuz rayonları boyunca həyata keçirilən aksiyalar, düşmənin bugünə qədər aparılan danışıqlar prosesinin ruhuna uyğun addımlar atmaq niyyətində olmadığından xəbər verir. Ermənistan tərəfindən iki ölkənin dövlət sərhədləşdirilməsi... Başıma xeyir. Bunu niyə geyinmisən, Hayrəşad? Heç anayla belə giydim. Onsuz da indi başqa cür giyinirlər. Daha lazım olmaz. Nəyə lazım olmadı? Neynirdim ki bunu? Heç lazım. Gedək yeməyimizi yiyək. Thank you.
Sen her şey yaxşı olacaq. Canım benim. Salam. Mən döyüşlərə könüllü yazılmaq üçün gəlmişəm. Hərbi biletinizi verin. Buyurun. Əyləşin. Çox sağ olun. Biz öz torpağımızda vuruşuruz. Bugün Azərbaycan ordusu Azərbaycan torpağlarında düşmənə hazırlıcı zərbələr edir. Erməni əskərinin bizim torpağımızda nə işi var? Ermənistan ordusunun bizim torpağımızda nə işi var? Heç kəs üçün sir deyil, dırnaq arası Dağlı Qarabağ ordusunun tərkibində... Gəldin Aybala. Haram. Ermənistan vətəndaşlarından ibarət. Və Ermənistan işğalçı dövlətdir. Və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Biz haqq yolundayıq, bizim işimiz haqq işidir və biz zəfər çalacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bugün saat 6 radələrində Ermənistan Silahlı Qüvvələri geniş miqyaslı... Könül yazılmaq üçün gəlmişik. Hərbi biletinizi verin. Ermənistan Silahlı Qüvvələrinin döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunlarımızın bütün cəbhə boyu əks üzrə... Qadan alım, özünə ələ al. İnşallah bu dəfə biz qalib gələcəyik. Əlbəttə qalib gələcəyəm. Daha bizim o arxasız, güclüz dövrümüz getdi. İndi maşallah, ordumuz da güclüdür dövlətimizdə. Başqa məsələyə görə nigaranım. Əgər... Döyüşlərə könüllü yazılmışam. Hələ də xəbər çıxmayıb. Görəsən, niyə çağırmırlar? Səncə özüm durum gedeyim. Natalyana, könüllü yazılmışam. Bəs mən? Bəs mən nə olacam? Mənim səndən başqa kimin var axı? Narahat olma. Mən mütləq qayıdacam. Gedib o erməniyə dərsini verib qayıdacam. Sən də mənlə fəxr eləyəcəksən. Mən onsuz da səndən fəxr eləyirəm. Sən mənim hər şeyimsən, bala. Heç vaxt məni utandırmamsan. Üzün ağ olsun, ay bala. Qadan alaraq. Biz hazırda Ağdam rayonu ərazisindəyik. Səhər saatlarından düşmən tərəf bütün cəbhə boyunda ağır artilleriyadan istifadə etməklə bizim yaşayış məntəqələrimizi... Alo. Bəli, bəli, buyurun. Hə, yazılmışam. Kəndləri düşmənin ağır artilleriyasından... Yaxşı, yarım saat oradayım. Oldu, sağ ol. Bana çağırdılar. Tez taksi tutum gedim. Hara getirsən, Aybala, hara tələsirsən? Axşam da ye. Bu gecə qal, sabah gedərsən, nə olar? Yox, ayan, indi getməliyəm axı. Narahat olma, ürəyini də buz kimi saxla. Mən özümü qoruyacaq. Allah qorusun səni. Dayan, Aybala. Sağ salamat qayıt. Sən gələ ya, nigaran qoyma məni. Özündən muğayətim. Yaxşı oğlum. Sağ salamat gəl. Hal-hazırda biz canımız, qanımız bahasını azad elədiyimiz torpaqlarımızdayıq. Düzdür, düşmən buranı tez-tez artilleriya ateşinə tutur. Biz də daldalanmaq üçün belə quyuları qazırıq. Burada mənlə bir neçə şey yoldaşım var. Onlar müxtəlif təbəqələri nümayəndələdir. Məsələn, indi yaxınlaşacağım Rəşad müəllim Gəncə şəhərində müəllimdir. O istəsəydi arxa cəbhədə hal-hazırda öz təhsilini davam edə bilərdi. Lakin o qələmini, kitabını atıb, silah, bel götürüb gəlib bizlə burada döyüşür. Rəşad müəllim, bizlə öz təəssüratlarınızı bölüşməyinizi istəyirəm. Hörmətli əziz xalqım, jurnalist qardaşımızın dediyi kimi mən bir müəlliməm, tarix müəllimiyəm. İllərdə öz tariximiz olsa da, mən həmişə şagirdlərimizə başqalarının yazdığı tarixi danışmışam. Və nəhayət ki, biz bugün öz tariximizi yazırıq. Bununla qürur duyuram, fəxr eləyirəm. Şagirdlərimə həmişə deyirdim ki,
Bizdən əvvəlki nəsil Qarabağı müəyyən səbəblərə görə qaytara bilmədi, Qarabağı geri ala bilmədi. İnşallah sizin nəsil qaytarar. Amma çox şükür ki, bu gün bu iş, bu məsuliyyət bizim üzərimizə düşdü. Buna görə də şadam ki, buradayam və bacardığım qədər vətənim yolunda, millətim yolunda öz köməyimi əsirgəməyəcəm. Eşq olsun, eşq olsun Rəşad müəllim. Rəşad müəllim də dediyi kimi, biz bu gün burada canlı tarix yazırıq. Müəllim, deyirəm bəlkə gəlib bir tikə çörək yesə, yoxsa belə getsə, acından ölən əsgər kimi tarixə düşəcəksiniz. Alçaqlar, namərdlər, gücünüz ancaq buna çatırsın. Gəncəni raketlə atışa tutublar. Kim dedi? Xəbərlərdə oxudum. Sən? Yaxşısan? Nigaran qaldım səndən. Narahat olma. Biraz qorxdum, amma indi yaxşıyam. Sən özün necəsən, bala? Səndən ötürü çox narahatam. Mən yaxşıyam, narahat olma. Ermənini bir kökə salmışıq ha. Bir də Qarabağın adını tutmayacaqlar. Həyi bir dəfəlik unudacaqlar. Məndən heç narahat olma. Biz əli şeyr aparmayıblar ki. Hə, poligondayım. Yaxşı ana, məni çağırırlar indi. İmkan olan kimi sənə zəng eləyəcəm. Yaxşı? Amma zəng elə ya. Nigaran qoyma məni. Sağ ol, bala. Sağ ol. Sağ ol. Desəm ki, müharibədəyəm, döyüşürəm, gecəsi gündüz olmayacaq. Gedək. Kəpəz qabılda. Qruplar Şuşa şəhərinin şimalına doğru irəliləsin. Düşmən mövqeylərini ələ keçirsin və növbəti tapşırığın icrasına hazır olsun. Tapşırıq aydındır, qəbul. Məlim, görəsən, Şuşaya nə qədər qalıb, hə? Çox qalıb, hə? Az qalıb. Burada aşaltıdır. '92-ci ildə burada böyük itkilər vermiş. Sonra Şuşanı tutdik. Thank you.
Səndən fəxr edirəm. Heç vaxt mənə utandırmamsan. Üzünə olsun, ay bala. Zurnuları sənsən? Hə, mənəm. Sakit ol, yaşadım mənəm. Biraz su ver mənə. İndi verərəm. Sən yaxşı deyilsin, buradan tez çıxmaq lazımdır. Kömək çağırım, gəlirəm. Sən qayıtma. Qayıtma. Sən get, jurnalist. Sən həyatının vacib xəbərini çatdırmalısın. Sən Şuşanın azadlıq xəbərini verməlisən. Yaxşı, yaxşı, çox danışma. Sakit ol. Səndən bir xahişim var. Kürəyimdə, jiletin cibində bayraq var. Onu anama verirsən. Elə demə. Sən ölməyəcəksən, o bayrağı da ananı özüm verirəm, yaxşı? İndi gözlə məni burada. Ben kürəyim çalırım da əlləmdə. Rəfiqanım, bu bayraq Rəşadındır. Döyüşdə həmişə kürəyində gəzdirirdi. Deyirdi, Şuşanı alaq, bu bayraqla Şuşanın bütün küçələrində gəzəcəm. Sonra aparıb məktəbdən asacam. Məktəbdəki uşaqlara deyəcəm ki, baxın, bu bayraq Şuşada dalğalanıb. Biz qalib gəlmişik. Amma təəssüf ki, bununla qismət olmadı. Son nəfəsində də dedik ki, bunu sizə çatdırım. Rəfiqə ana yeganə övladını bu torpaqlar uğrunda, vətənin azadlığı naminə qurban verən şəhid anasıdır. Real faktlar əsasında ekranlaşdırılan bu film onun oğlu Rəşad Məmmədova və bizə zəfərin qürurunu yaşadan bütün şəhidlərin xatirəsinə ithaf olunur. Qismət oldu ki, özüm də bu tarixdə iştirak edib, tarixi bir hissəsi olum və tarixi yazanlardan biri olum. Bəli. Və mən bununla qürur duyuram və fəxr edirəm. Gəncə şəhəri Mirzə Şəfi Vazeh adına 16 saylı orta məktəbin tarix müəllimi olan Rəşad Məmmədov zəfər günü Şuşa uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Rəşadın yarımçıq qalan son arzusunu gerçəkləşdirmək üçün Rəfiqə ana Şuşaya səfər edir. Oğlunun bayrağını azad Qarabağ torpaqlarında,
Cıdır düzündə gəzdirdikdən sonra onun dərs dediyi məktəbə şagirdlərinə əmanət edir. Minlərlə igidin canı qanı bahasına ucaldılan bu zəfər bayrağı əbədi olaraq azad vətənimizin səmasında dalğalanacaq.